Xalq artisti Məlik xanım Əyibovanın rəssam qızı Nəzrin Nəcəfzadə AzTV-də işə başlayıb. Milli Az olay istinadan xəbər verir ki, o bu gündən etibarən teleseher verilişində aparıcılıq edir. Nəzrin gələn ildən etibarən işə çıxmağı planlaşdırsa da, aktrisa Ayda Cəbiyevanın qəfil proqramdan ayrılması bu prosesi sürətləndirib. Qeyd edək ki, Nəzrin Nəcəfzadə rəssamlıq fəaliyyəti ilə yanaşı influencer kimi də məşhurdur. O, bir çox brendlərlə əməkdaşlıq da edir.